Arxada gördüyünüz bu kiçik kənd Qalaltı kəndidir. Deyirlər ki, 9 iqlimin 7-sini bu kənddə müşahidə etmək olur. Kənd həm də Çıraq qalası və şəfalı suyu ilə məşhurdur. Əsasən istehkam məqsədi ilə 4-6-cı əsrlərdə Sasani hökmdarlarının tikdirdiyi Çıraq qala Gilgilçay səddinin baş qarolxanası olub. Bura həm də Xəzər dənizindən Baba dağın ətəklərinə qədər uzanan səddin 3 böyük qalasından biri olub. 2 qala və səddin böyük bir hissəsi uçub dağılsa da, Çıraq qala hələ də əzəmətli görünüşü ilə turistləri heyran edir. Çıraq qala adını yerləşdiyi Çıraq qayanın adından götürüb. İstehkam qala tikilməzdən əvvəl kənd cəmaatı düşmənin gəlişini xəbər vermək üçün qayanın üzərində tonqal qalayarmış. Amma qala tikiləndən sonra insanlar bu tonqalı qalanın bugünə qədər salamat qalan ən yüksək bürcü üstündə qalayıblar. O vaxtdan Çıraq qala dillər əzbəri olub. Qalanın sadəcə düşmənin gəlişini xəbər vermək üçün tikildiyi də inandırıcı deyil. Qalanın 4 tərəfdən keçilməz sıldırımlı qaya üzərində yerləşməsi 17 bürcü buranın qala şəhər olduğunu göstərir. Eyni zamanda məlumdur ki, bu qalaya Sasanilərin təyin etdiyi ilk hakimin də adı Çora və ya Çara olub. Belə bir ehtimal da var ki, Çara qala zamanla dönüb Çıraq qala, Çıraq qala olub. Çıraq qalanın yerləşdiyi möhtəşəm Gilgilçay səddi bəzi mənbələrə görə məşhur Çin səddindən sonra dünyada ikinci nəhəng müdafiə istehkamıdır. Bu ərazidə turistlərin diqqət çəkdiyi digər məqam isə qalaltı suyudur. Şəfa bulağını görmək üçün dağ ətəyi, meşəni üzü yuxarı qalxmaq lazımdır. Asan deyil, biz də operatorumuzla buna cəhd eləməyə çalışırıq. Naft suyu adlandırılan bu su orqanik maddələrlə zəngindir. Tərkibində fenol, alifatik turşular, mikroelementlər var. Min bir dərdin dərmanı olan bu müalicəvi kükürtlü su Şabran rayonunun 20 kilometrliyində dağ ətəyi meşədə 1969-cu ildə aşkarlanıb. Suyun 7 mənbəyi var. Bu su kimyəvi tərkibinə görə çox vaxt Ukraynanın Truskavets və Çexiyanın Karlovo-Vary kurortlarının suyu ilə müqayisə olunur. Qalaltı suyu əsasən böyrək daşı xəstəliklərində faydalıdır. Mədə bağırsaq və öd kisəsi xəstəliklərində də istifadə olunur. Məhz bu suyun sehirli müalicə üsuluna görə Qalaltı kəndində 1976-cı ildə fəaliyyət göstərən sanatoriyanın yerində beynəlxalq standartlara cavab verən otel spa mərkəzi inşa olunub. Turizm şirkətinin nümayəndələri hesab edir ki, bu sağlamlıq mərkəzi xidmət, qiymət və keyfiyyətlə sağlam turizm üçün uğurlu məkanı çevrilə bilər. Bütün standartlara uyğundur, təbiət baxımından və qiymət baxımından. Həqiqətən də təbiətimiz onsuz da söz yoxdur. Hər cəhətdən, həm standartları, həm servis baxımından, həm müalicə baxımından, hər cəhətdən məncə, yəni mən belə rahatlıqla məqsədi görəcəm bunu turistlərə. Tövsiyə bilərdim ki, uzağa getməkdənsə, həm bizim turizmin inkişafına dəstək olmaq üçün, həm də hər bir şəvait burada var və bir də onu vurğulayım ki, əgər gedib başqa bir ölkədə müalicəvi, belə deyək, keçmişdən qalmış bir sanatoriyada müalicə almaqdansa, müasir və belə deyək, son texnologiya ilə təchiz olunmuş aparatura ilə müalicə daha məqsədə uyğun olar. Burada olan qiymətlər doğrudan da bazarda ən münasib qiymətlərdir. Bu qiyməti qoyub xarici ölkəyə getməyə dəyməz. Sehirli qüvvəyə malik suyun dadına da gərək elə yerində baxasan. Mütəxəssislər kükürtlü suyu yerində içməyi məsləhət görür. Düzdür, turistlər onu qablaşdırıb aparırlar, amma bu müalicə üçün o qədər də effektli deyil. Çünki su bir sutka qalandan sonra tərkibində amonyak turşuları əmələ gəlir.